Braziliyada bir kadın xoraq hastalığından əziyyət çəkirmiş. Falçılara çox inanan Braziliyalıların, bunların Azərbaycandan haberi yoxdur. Deyil, Braziliyada çoxdur, falça inanan. Normal haldır, deyir bu. Ha, gedir beşinə, qohumlara aparır, be, özdə yazığı. Deməli, falçı deyib ki, tezliklə öləcəksən və bir dənə şokolad yedizdirib buna. Bu şokoladdan sonra xəstəlikdən əziyyət çəkən bu adam 2 ay sonra dünyasını dəyişdirib. Deməli, araşdırıblar ki, bu şokoladdan zəhərlənib. İşini əvvəlcədən görüb, əsas işi olsun. Buna inansınlar, hə. Yəni, mən dedim ki, öləcəksən, ölməlisən, hə. Neymarın qovumu. O bir məsələ var, biri gəlir falçıya, falçı deyib səndə göz bax, deyib yaxşı bax, 2 dənə olmalıdır. İndi bu yaxşı baxanmıyıbdır. Yox, gör nə tər işi qurasan, ey sən. Deməli başdı ki, ondan sonra işi gedib, ha, 7000 işi gedib, tutulana qədər işi gedib. Əlbəttə gedib, hamı deyib ki, bu düzdür, bu deyən şey olur. Zəhəri verib kişini öldürüb. Falçı dedi, biri gəlir falçıya, deyir ki, bəs adı nədir? Mən bir dənə falıma baxdım, falçı baxır, deyir ki, sən 5 dənə uşağın olacaq. Deyir, hə, yaxşı çıxır gedir. Üstündən 5 il keçir, gəlir bunun yanına. Deyir ki, bəs sizin yanınıza gəlmişdim 5 il bundan öncə. Deyir, aha. Deyir, mənə demişsiniz ki, 5 dənə uşağın deyir, olmadı. Deyir, olub. Deyir, bəs niyə gəlməsən? Deyir, bəs ərim asan olacaq. Belə uşaq. Ərim asan olacaq. Hələ fikirləşib gəl uşaq olmalıdır. Ərim atsan olacaq. Mən inanmıram, açıq deyim, bilmək kimi yətən. Mümkün deyil. Mənə deyirlər, deyir, ola bilər, sənə deyir, elə cadu eləyər. Deyir, amma nə eləsinlər də qoy görüm. Həqiqə inanmıram, qəti yəni. Yaxşı edirsən. Bu indi dünya şeyində nə qədər şirin qətil gedir buna. Hə, hə, ada bax, şirin qətil bu. Slat qıbis. Falçı getdi əllə yağlı. Bu falçı yaxşı adamdır ki, boğub öldürmür. Yeah.